bilərsiniz. Amma hər kişinin öləndən sonra qəbri üstə ağlayası bir qara paltarlı gözəl qadına ümidi var, deyir Ramiz Rövşən. Deməli, hər qadının qarderobunda bir qara paltara ehtiyacı var. Biz isə belə qara paltarların diktə etdiyi makiyajdan danışacağıq. Yumurta və faydalarından çox danışmışıq. Bu dəfə isə sizə yumurtadan maraqlı ideyalar təqdim edəcəyik. Buydan yarınmayan xanımlar, gözünüz bizdə olsun. Yaxşı məsləhətlərimiz var. Azərbaycan musiqisinin həmişə cavan təmsilçisi Asəf Zeynallı şəxsiyyətlər rubrikasının qəhrəmanıdır. Beləliklə, başladıq. Sabina, bax, sənin geyiminə baxıram, fikirləşirəm ki, əsl yay rəngidir. Qaralmış dəri ilə belə bu rənglər çox uğurlu olur. Və birdən fikirləşirəm, sentyabrda gəldi elə bil bizim bu payız, yoxsa sənin üçün elə olmadı? Əslində, ümumiyyətlə, payız doğrudan sentyabrda gəldi və ümumiyyətlə, bu yay, sırf Bakıda düşünürəm, fərqli keçdi, çox isti havalar oldu, qızmar istilər oldu və bununla bərabər yağışlı və küləkli havalarımız da az olmadı və ümumiyyətlə, düşünürəm, çox rəngarəng bir yay fəsli yaşadıq. Biz elə payız demişkən, məlumata görə əsl payız məhz sentyabrın 23-dən sonra daxil olur, girir və artıq həm biz, həm izləyicilərimiz əsl payızı yaşaya bilir və ümumiyyətlə, çox xoşum gəlir payızdan, çünki... Tamamilə doğrudur. Deməli, Nəsrəddin Tusi adına Rəsət xananın açıqlamasına görə artıq payız fəsli məhz 23 sentyabrda daxil oldu, amma ona görə bax, biz fikirləşirik ki, həm də küləkli oldu yay, əslində yay kifayət qədər həm də istəyir, amma bizim olan o bazar şənbə günlərində yay dəniz mövsimi demək olar ki, açıq olmadı, ona görə ki, məsələ bazar günlərində dəniz küləkli olurdu, amma əlbəttə ki, yəni Bakı küləklər şəhəridir və bu küləklər də Bakının özəlliyindən xəbər verirdi. Xanımlar, cənablar, xoş gördük sizi. Bəli, dəyərli izləyicilərimiz, mən sizə arzu edirəm ki, sizin ümumiyyətlə əhvalınız fəsildən, havadan, küləkdən və gündən asılı olmasın, ən azı hər axşam ekran qarşısında oturub baxmağa nə varı izləyin və keyfiniz əla olsun. Deyirsən, yəni meteo həssas insanlar az olsun, yəni əhvalı haviyə görə dəyişir. Az olsun, çünki doğrudan da əslində çox böyük bir problemdir, düşünürəm, hər havada insanın əhvalı dəyişəndə, yəni özünə görə, yəni düşünürəm, narahat olar, problemlər olar, ona görə arzu edirəm ki, heç də havadan asılı olmayasız, amma BMW-dan və baxmağa nə vardan asılı olsaz, heç də pis olmaz, çünki hər zaman sizi maraqlı və faydalı məlumatlarla buradan salamlayırıq, elə bugün də sizinlə mən Sabina və Aytən olacaq. Deməli, sosial şəbəkələrdən birində belə bir sual qoyulmuşdu ortaya ki, birdən ayılırsınız və hansı bir möcüzənin reallaşmağını istəyərdiniz. İstifadəçilərdən biri yazır ki, istəyirəm oyanım və görüm ki, sağlam uşağım var. Doğrudan da bəzən biz həyatını yaşadığımız həyat kimlər üçünsə möcüzə ola bilər və məsələn, biz sağlamıq, heç yerimiz ağrımır və yaxud da bütün orqanlarımız bizə hələ ki tabi edilsə, bu, başqaları üçün doğrudan da möcüzəli hal kimi görsənə bilər. Ona görə də, hörmətli tamaşaçılarımız, elə sağlamlığımızın bir möcüzə olduğunun fərqinə vararaq sağlam rubrikasını gəlin birlikdə izləyək. İzləyicilərimiz, bilirəm ki, Sağlamo rubrikasını səbirsizliklə gözləyirsiniz. Bəli, Sağlamo rubrikası efirdədir və bundan öncə də çalışmışıq ki, sizə hər zaman idman növlərindən, fitnessdən və yaxud da digər rəqs növlərindən məlumat verək və sizin bədən quruluşunuzu gözəl olması üçün, sağlam olmanız üçün faydalı məsləhətlər verək sizə. Elə bugün də bir rəqs növü haqqında olacaq bizim məlumatımız. Çox az adam məlumatlıdır belə deyərdim bu rəqs növündən, amma biz bu rəqs növünün bilinməyən tərəflərində sizə göstərəcəyik, sizə müəllimimiz vasitəsilə məlumatlar verəcəyik. Bəli, bugünkü mövzumuz zumba rəqsi haqqında olacaq və biz zumba rəqsi haqqında bir çox məqamlara aydınlıq gətirəcəyik. Diqqət ekrana! Yeah.
istəyirəm ki, zumba ilə məşğul olmaq üçün hər hansı bir yaş sərhədi varmı? Bax, zumbanın özəlliyi də ondadır ki, zumbanın düzdür, bir çox növləri var. Yəni, zumbanın deməli, ingilis dilində də gedir düzdür bunların adları, onu deməyəcəm. Amma ki, zumbanın növləri də var yaş həddi. Amma zumbanın əsasla başlanğıc zumbada yəni yaş həddi yoxdur. Yaş həddi düzdür, qrupları bölünür uşaqlar uşaqlarla, daha yaşlılar lap yaşlılarla, orta yaşlılar bir yerdə. Və ondan da əlavə zumba indi mən dərs dediyim zumba heç bir, yəni necə deyim, bir avadanlıqsız istifadə olunan zumbadır. Yəni burada ancaq rəqsdir. Avadanlıqla olan zumbanın növləri də var. Baseyndə olan zumbanın növləri, yəni ki aqua, əvvəl tanınırdı aqua aerobika, indi isə zumba aerobika da var. Yəni burada yaş həddi yoxdur. Yəni hamı vacib deyil ki, gözəl rəqs eləyəsən. Mən belə başa düşdüm. Bəli, gözəl rəqs etməyə ehtiyac yoxdur. Çünki burada mənim, yəni elədiklərimi təkrar edirlər. Yəni mütləq deyil ki, mənim elədiyim kimi eləsinlər. Çünki ümumiyyətlə rəqsdə də belə bir şey var ki, hərənin öz necə deyim, oyun tərzi var. Hə, oyun tərzi var. Ona görə də istəsən də, çalışsan da, mən də yəni çalışsam da Michael Jackson kimi hətta rəqs edə bilmərəm. Onun öz dəsti xəttidir. Bəs ilk dərsdən, məsələn mən ilk dəfədir ki, zumba dərsində iştirak eləyəcəm. Gördünüz ki, mələ, mən də çalışmışam ki, müəllimimizə uyğun olum. İlk dəfədən məndə nəsə belə deyək, alınarmı zumba rəqsin və yaxud da ki, elə bir adam varmı ki, gəlir zumba rəqsin, amma heç bir şey bacarmır. Yəni onda alınmır. Olur elə hadisələr. Yəni yalanla deyim, olur elə şeylər, amma mən həmişə çalışıram deyim ki, əvvəlcədən prosta burada hərəkət eləmək lazımdır. Yəni baxıb mən elədiyimi təkrarlamaq lazımdır. Əlbəttə ki, durub baxsan ancaq və utansan, düzdür bizim belə deyim də, bizdə xanımlar utancaq olduqları üçün utandıqlarından arada diyanırlar ya da tam eləmirlər hərəkətləri. Bəlkə də istəyirlər həmin hərəkət eləsinlər, amma birdən səhv eləyərəm düşüncəsindən eləmirlər. Əziz xanımlar, lazım deyil. Burada kim var ki, gəlmişsiniz rəqs eləməyə və bunu hərə bir məqsəddən gəlir, stres atmaq üçün, arıqlamaq üçün və yaxud da sadəcə rəqs eləmək üçün. O zaman utanmaq lazım deyil və ona görə də Mehman müəllim sizə nə deyirsə, nə göstərirsə eləsəniz daha yaxşı olar. Qara rəng nə qədər matəm və yas əlaməti olsa da buna baxmayaraq xanımların qarderobunun şah rəngidir və ümumiyyətlə düşünürəm ki, necə ki söylürlər, qara, qısa don hər bir xanımda mütləq olmalıdır və əslində doğrudan da hər bir xanımın qarderobunda çox populyar olan bu geyim, geyimi tez-tez geyinir. Bilirsən o ki, geyim kimin adı ilə bağlıdır? Kimin? O qara və qısa don hamının qarderobunda olmalıdır. Coco Chanel. Bəli. Və ümumiyyətlə qara don elədi ki, məsələn, onu biz adi günlərdə işə belə geyinmək olar, hansısa tədbirə geyinmək olar, toylara geyinə bilərik və ümumiyyətlə düşündüm, bəs görəsən, hər gün bax belə tələbat olan o qara paltarla görəsən, makiyaj necə olmalıdır? Ümumiyyətlə düşünmüsən bunun haqqında? Onun haqqında düşünmüşəm, amma sən dedin ki, bax, qara geyim yas və matəm rəmzidir. Bax, mənim üçün qara don ziyafət geyimidir. Ziyafət geyimi dedikdə, yəni çox bəyənirəm qara geyimləri, mən ziyafətdə istifadə eləməyi. Çünki incə göstərir, insanı eleqantdır və həmişə klassik yəni sayılır qara geyimlər. Ona görə məncə hər zaman qara rəngi bəyənirəm, çox bəyənirəm. Bax, deyirsən ki, makiyajla bağlı tamamilə doğrudur. Məsələn, qara geyimlərdə makiyajda xüsusilə seçilən olmalıdır və fikir verməliyik makiyajı. Amma məsələn, qara donda birinci dodaqlarımızın boyasını önə çıxartmaq vacib amillərdən biridir. Məsələn, qırmızı pomada bütün xanımların sevdiyi rəngdir və bütün xanımlar fikirləşirlər ki, qırmızı pomada ilə qırmızı dodaq boyası ilə üzr istəyirəm. Biz cazibədar görsənə bilərik, amma və lakin qırmızı dodaq boyasını istifadə edərkən dəri tonumuzu mütləq önə çıxarmalıyıq. Dəri tonumuzu nəzərə almalıyıq.
çalmalıyıq? Ona görə ki, qırmızının, mən deyərdim, bir ondan artıq çaları var və o çalarlardan hansı bizə yaraşır, onu tapmalıyıq. Tamamilə razıyam səndən. Yəni, çünki dodaq boyasını düzgün seçmək, o da asan bir iş deyil və xanımlar mütləq, yəni, həm eyni zamanda geyimlərini nəzərə almalılar, həm üz tonlarını, bundan əlavə aksesuarlarda. Çünki, məsələn, qara geyindikdə bəzən insan düşünür ki, çox boğun, hansı bir, xüsusən, yəni, belə şənliyidirsə, tədbirdirsə və istəmirik, yəni, tam qara bir obrazda olaq. Ona görə düşünürəm, xanımlar aksesuarlarla da, yəni, makyajdan əlavə, hansı aksesuarlarla da obrazınızı biraz da rəngarəng aça bilər əslində xanım və buna da mütləq düşünürəm, fikir verilməlidir. Bax, tamamilə doğrudur, amma məsələn, bəzən olur ki, xanımlar qara geyim, başdan ayağa qara geyim, qırmızı ayaqqabı və qırmızı çanta heç bəyənmirəm və fikirləşirəm ki, yəni, heç məncə düzgün deyil belə tendensiya, düz deyil bu uyğunluq. Həddindən artıq uyğunluq təbii ki, düzgün deyil və ümumiyyətlə, məsələn, sən vurguladın qara dondan qırmızı dodaq boyası. Əslində, son zamanlar, ümumiyyətlə, belə deyim, imkanlarımız o qədər çoxdur ki, makyajda, geyimlərdə, biz əslində nəinki qırmızı, istədiyimiz açıq çəhrayı və yaxud pastel tonlarında belə, yəni, dodaq boyası istifadə edə bilərik, göz kölgələri, ona görə düşünürəm, yalnız qara dedikdə, onun yanında qırmızını əslində təsadüf eləyəndə çox belə deyim, gözləniləndir. Hər kəs düşünür ki, qara olsa, qırmızı dodaq boyası. Amma təəccübləndirə bilərik, əslində fərqliliyi qata bilərik obrazımıza. Tamamilə doğrudur. Bu bizim bildiklərimiz idi. Sizə danışdıq. Sujetimizdir isə Sabina sizin üçün ətraflı izah edib. Gəlin birlikdə izləyək. Qara rəng hər nə qədər matəm, yas əlaməti hesab olunsa da, qadın qarderobunun şah rəngidir. Məhz bu rəngdə biçilmiş qara donlar xanımlar daha cazibədar, zərif və incə görünür. Qara rəngdə təkcə kök xanımlar arıq görünmək üçün müraciət etmir. Nərmə nazik xanımlar da sevə-sevə qara rəngi seçirlər. Kişilər isə nahaq yerə qara don geyinən qadınların daha seksual göründüyünü iddia etmir. Çünki qara ehtirası və şəhvəti ifadə edir. Qısa qara don moda tarixinin ən məşhur və vacib geyim əşyasıdır. Elə buna görə də hər bir xanımın qarderobunda mütləq şəkildə yer almalıdır. Bəs görəsən, qara don geyindikdə biz onunla hansı makyajı etsək daha uyğun olar? Necə edək ki, qara rəng bizi tamamilə boğmasın və ümumi tam bir obraz yaransın? Bu məsələni gözəllik bələdçiniz bəzən düzənə həvalə etsəniz, yanılmarsınız. İlk olaraq tonal kremə aydınlıq gətirək. Onun seçimi hər zaman parlaq olmalıdır. Dərinizdə gəlib kimi qalan tonal kremlərin yerinə incə məhsullardan istifadə etməlisiniz. Qara paltarlar geyindikdə göz makyajınızı tünd etməlisiniz. Kirpik diblərinizə qəhvərəng tonlarında bir qələm vurub, bir fırça ilə yaxşıca yayın. Sonra göz qapaqlarını 3 hissəsinə krem rəngi göz qələmi sürtün. Göz makyajınızı, son addımı isə kipriklərinizi tək-tək ayıran tuşla tamamlaya bilərsiniz. Əgər makyajınızı günlük üçün edirsinizsə, nüd bir tonlarda seçməlisiniz. Gedəcəyiniz yer xüsusi bir dəvət ya da toplantı isə bardo və ya qəhvəyi rəng dodaq boyasından istifadə edə bilərsiniz. Orta əsrin əvvəllərində insanların çoxu qara rəngdə geyinməyə cəsarət etmirdilər. Belə ki, qara rəngin cinlərə, iblislərə bir sözlə şər qüvvələrə itaət etdiyi düşünür, uğursuzluq və bədbəxtlik gətirdiyini zənn edirdilər. Amma müasir zamanda bu kimi inanclardan uzaqıq və artıq qara rəng nəinki vaz keçilməz, eyni zamanda dəyişilməyən klassikanın rəmzinə çevrilib. Qara geyimdə göz qamaşdırıcı görsənməyin sirrini isə az öncə məndən öyrəndiniz. Bizimlə bərabər hər zaman bəzənib düzənin ki, bəzəkli görünəsiz. Nə
növbəti dissert bölümümüzdə isə dəyərli izləyicilərimiz Aliyə bizi hər zaman olduğu kimi öz maraqlı ideyaları və hilələri ilə tanış edəcək. Bu dəfə isə biz məhz yumurtanın qeyri-adi təqdimatını izləyəcəyik Aliyədən və ümumiyyətlə düşünürəm, son artıq sentyabr ayıdır və belə deyim, yeni ildir, bilik ili başlayır və hər kəs artıq məktəbə gedir və düşünürəm, şagirdlər üçün və eyni zamanda valideynlər üçün ən belə deyim, əvəz olunmaz səhər yeməyi məhz yumurtadan tez-tez ibarət olur. Yumurta soyutması həm çünki doyumludur, kalori baxımından da yaxşıdır və uşaqlar məktəbə gedərkən uzun müddət tox qala bilirlər. Və əslində düşünürəm, bunun qeyri-adi tərzdə təklif eləsək, o səhər tezdən oyanan və yuxulu olan uşaqların artıq marağına çevriləcək və onları böyük bir həvəslə belə deyim, səhər yeməyini yemək istəyə biləcəklər. Doğrudur, yumurta deməli yeganə qidalardandır ki, dünyadakı bütün mətbəxlərdə məhz yumurta qidası var. Doğrudan da maraqlıdır və yumurta əslində bəziləri fikirləşirlər ki, ziyanlı və ağır qida hesab olunur, çünki tərkibində kifayət qədər çox xolesterol var. Ona görə də bəzi insanlar hətta rasionlarından çıxardıblar yumurtanı, amma dietoloqlar hesab eləyirlər ki, yalnız və yalnız şəkərli diabet və allergiyası olan insanlar yumurtadan sərhədli formada istifadə eləməlidirlər. Bilməm, sözü nə dərəcədə düzgün istifadə elədim, sınırlı formada deyirlər. Deməli, ondan əlavə bütün insanlar mütləq şəkildə gündə bir dənə yumurta yeməlidirlər. Və hesab olunur ki, yumurta əslində tərkibində o qədər protein bizə lazım olan qədərdir ki, gündə bir dənə yumurta bizim lazım olan proteinin neçə faizini isə ödəməyə malikdir. Doğrudan da, çünki hər zaman eşitmişəm elə az yaşlarından, məsələn, anam deyirdi yumurtayı və hətta belə bir müqayisə var idi ki, bir yumurta neçəsə qram əti belə əvəz eləyir. Ona görə düşünürəm, həm doğrudan da çox faydalı bir qidadır və səhər tezdən onu hazırlamaq düşünürəm, az vaxt sərf eləyir. Ona görə valideynlər, xüsusən siz növbəti bölümümüzü diqqətlə izləyin və baxaq görə Aliyə bizə yumurtadan nələr danışacaq.
keçid alırıq dəb rubrikasına. Məncə, bizi izləyənlər bir az da yaxın əyləşsinlər, çünki sizi maraqlandıran bir məsələyə toxunmuşam dəb rubrikasında. Belə ki, balaca boyu xanımlar necə geyinsinlər? Mütəxəssislər hesab edirlər ki, fərqi yoxdur, sizin boyunuz 1.50-dir, 1.60-dır, 1.70-dir, hətta 1.80 belə ola bilər. Əsas odur ki, sizin bədən quruluşunuzda proporsiyalar hamısı bir-birinə uyğun gəlsinlər. Amma mən düşünürəm ki, məhz xanımların hamısının böyük bir arzusudur ki, onların ayaqları daha uzun görsənsinlər. Buna görə də məhz düşünürəm ki, boyun hündür olması üçün, məsələn, xanımlar dik taban ayaqqabılardan istifadə edirlər. Hətta bəzi məşhur bəylər də var ki, onlar da özləri üçün səhnə geyimlərində xüsusi dik tabanlardan istifadə edirlər. Məsələn, onlardan biri bax Faiq Ağayevi bilirəm ki, kifayət qədər dik taban ayaqqabılar tikdirir. Buna görə yəni nisbətən boyu daha hündür görsənsin. Amma deməli balaca boy xanımlar, bildiklərimi indi sizə xatırladacam, əlbəttə ki, geniş sujetdə izləyəcəksiniz. Məhz zolaqlı geyimlər geyinərkən mütləq şəkildə fikir verməlidirlər ki, onlar şaquli istiqamətdə olan zolaqlı geyimlər istifadə eləsələr, daha hündür görsənəcəklər, nəinki üfüqi olan zolaqlar insanları daha kök və eyni zamanda balaca göstərməyə qadirdir. Və sənin hansı bildiyin tüyolar var? Ümumiyyətlə, çox maraqlı bir mövzudur və düşünən bizi izləyən kütlə xanımların arasında eyni zamanda fərqli xanım tipləri var, xanım obrazları var və nə edək ki, təbii ki, hər kəsin uzun ayaqları, hündür boyu yoxdur və ona görə məhz hal-hazırda bizdə olan imkanlardan, bizdə olan görünüşdən biz istifadə eləməli və sadəcə olaraq düşünürəm, hər bir insan, nəinki xanım, özünü və bədən quruluşunu bilməlidir ki, gözəl geyinsin. Doğrudan da, yəni dəbdən asılı olmayaraq biz hər zaman gözəl görünə bilərik və elə qısa boylu xanımlar üçün bir neçə məsləhətlərim var. Əgər siz rəngarəng geyimləri, əl-alvan geyimləri sevirsinizsə, o zaman sizə pis xəbərim var. Çünki əgər siz boyunuzu daha da hündür göstərmək istəyirsinizsə, onda məsləhət odur ki, təpədən dırnağa qədər bir tonda geyinəsiz. Əslində, bu vizual olaraq aytən xanımın boyunu daha da hündür göstərir. Bax, bu mənə çox, belə deyim, yenilik oldu. Bundan əlavə, əgər ayaqlarınız təbii ki, imkan verirsə, o zaman ayaqlarınızı tez-tez göstərə bilərsiniz. Məsələn, qısa paltarlar və yaxud ətəklər ola bilər və ümumiyyətlə, ayaq nə qədər çox görsənir, bir o qədər uzun görünür insana və bundan əlavə, əlbəttə, dik tabanlı ayaqqabıları sən qeyd elədin və bundan əlavə, uzun paltarlar. Əslində, mən hər zaman düşünürdüm ki, məsələn, qısa boylu xanımlar uzun paltar geyinməməlidir, çünki boyu kəsir, amma əsla belə deyil və mütəxəssislər qeyd edirlər ki, uzun topuğa qədər geyimlər, ətəklər siz tamamilə sərbəst şəkildə geyinə bilərsiniz və bu da sizin boyunuzu vizual olaraq böyük göstərəcək. Və əlbəttə, aksesuarlardan qeyd eləmək istəyirəm. Məsələn, qısa boylu xanımlar kəmərləri, təbii ki, hər kəs aksesuar kimi çox xoşdur istifadə eləmək, amma nazik kəmərlər olmalıdır, çünki əgər hansısa bir boyun belə deyim ortasından qalın bir kəmər gəlsə bu vizual olaraq xanımın bədəni iki yerə bölür və artıq boyu dərhal yəni göz önünə çarpır. İri çantalar mən düşünürəm ki, hamının arzusudur, amma məhz balaca boyu xanımlar ehtiyatlı olmalıdırlar. Ona görə ki, iri çantalar onların boylarını daha da qısa göstərə bilər. Ondan əlavə aksesuarlardan danışdıq. Ayaqqabı seçimində mütləqdir ki, yuxarıdan, yəni bağlanma ayaqqabılardan ehtiyatlı olun. Nə qədər ayaqqabının uç hissəsi daha az örtülüdürsə, sizin ayaq boyunuz daha uzun görsənəcək. Bir də əgər ayaqlarınız çox pəncəli deyilsə, onda məhz uç hissəsi şiş olan ayaqqabılar vizual olaraq boyu daha uzun göstərir. Sən dedin ki, bax, mənim üçün yenilikdir, başdan ayağa, təpədən dırnağa eyni rəng tonunda istifadə eləmək. Xanımlar mütləq şəkildə fikir verməlidirlər. Məsələn, deməli, ayağımızla ayağımıza geyindiyimiz ayaqqabı, bəzən rənglər fərqli ola bilər. Çünki deməli, bizim bud hissəmizdə olan, yəni dəri tonumuza görə. Ona görə də biz bəzən neolon corablardan istifadə edirik. Məhz neolon corabları da artıq ayaqqabımıza uyğun seçsək, boyumuz vizual olaraq daha uzun görsənəcək. Əlbəttə ki, belə ipuçları milyoncadır, daha çoxdur, amma sizə təqdim edəcəm rubrikada, sujetdə daha doğrusu, daha önəmli olan ipuclarını vermişəm, gəlin dedikdə izləyək. E
İndi həm qısa boylu, həm də kilolu qadınlara yaraşacaq geyimlərdən danışacağıq. Qısa boylu, böyük bədən xanımlar üçün əvəz olunmaz geyimlərdən ən birincisi donlardır. Ancaq donların tamamilə bədənlərinə uyğun olması vacibdir. Yəni, bu donlar nə dar, nə də çox geniş olmalıdır. Bədən cizgilərini ortaya çıxarmalı, problemli hissələri gizlədə bilməlidir. Geyimin uzunluğuna gəldikdə isə, qısa boylu olduğunuz üçün dizdən və dizüstü donlar və ya ətəklər geyinmək məsləhətdir. Gözəl, incə topuqlu bir ayaqqabı ilə kombinasiya etdikdə görüntü daha xoş olacaq. Pencəklərdə isə seçim qısa pencəklər olmalıdır. Bədən formanıza uyğun pencəklər bədəninizə oturaraq daha incə görünməyinizi təmin edəcək və bel xəttinizi ön plana çıxaracaq. Pencəklərin don və ya ətəklərlə dəstləşdirilməsi də olduqca asandır. Bundan əlavə, şalvar geyindiyiniz vaxt ayaqqabınızın şalvarınızın rəngi ilə eyni rəng olması da diqqət edə bilərsiniz. Xüsusilə ayaqqabınız dikdabandırsa, belə seçim sizi olduğunuzdan daha uzun göstərəcək. Dikdaban ayaqqabılar xüsusilə qısa boylu xanımların işinə yarayan aksesuarlardan biridir. İndi isə, əziz izləyicilərimiz, təklif edirəm, son zamanlar Instagramda çox böyük bir populyarlıq qazanan trenddən danışaq. Hal-hazırda bu trenddə türkiyəli ifaçı Seda Sayan qoşulub. Deməli, Aytən o öz Instagram hesabında şəkil paylaşıb və bununla öz izləyicilərini çox qorxudub. Deməli, bir mağazinin qarşısında öz yıxılarkən, yəni şəklini yerləşdirib və izləyicilər əlbəttə bu təəccübləndirib, hər kəs onun doğrudan da yıxıldığını düşünüb. Amma Seda Sayan sondan qeyd elədi ki, məhz bunu yıxılan ulduzlar trendinə qoşulmaq üçün edib və ümumiyyətlə, son zamanlar Instagramda belə bir trend yayılıb. İlk olaraq məhz məşhur insanların uşaqları, ümumiyyətlə zəngin insanlar bunu edirdilər. Hansısa məkanda yerə yıxılaraq şəkil paylaşırdılar və onun altında yıxılan ulduzlar qeyd edirdilər və ilk olaraq bu trendi məhz Rusiyalı DJ Smash etmişdi və hal-hazırda günü-gündən populyarlıq qazanan bu Instagram trendi doğrudan da çox bəyənirəm. Mən qeyri-adidir və maraqlıdır. Və xüsusən məkanlar kimsə, məsələn, təyyarədən düşəndə edir bunu, kimsə hansısa mağazinin qarşısında eləyir və çox maraqlı qeyradi gəldi mənə. Məncə onların içində ən pisini elə Seda Sayan eləmişdi, çünki estetik cəhətdən heç yaxşı şəkil deyildi, heç xoşuma gəlməmişdi. Hələ-hələ onun dodaqlarını uzatma forması çox gülməli idi. Amma bax, sən dedin ki, bu axınla bağlı istəyirəm. Fikir, deyim ki, düzdür, maraqlı axındır sözsüz, amma bu aralar mənim ən bəyəndiyim axın, deməli, səni deyirlər hashtag altında paylaşılan axında, hansı ki, biz özümüz də artıq çoxdan axına qoşulmuşuq, tamamilə doğrudur. Məhz Güney Azərbaycanlı soydaşlarımız üçün olan səni deyirlər. Bir növ onların xanımlarını dəstəkləyən bir hashtagdır, hansı ki, Azərbaycandan da kifayət qədər tanınmış insanlar əvvəlcə qoşuldular bu axına və sonradan elə bütün bizim tanıdığımız ətrafımızda olan adi insanlar belə Güney Azərbaycan Azərbaycan soydaşlarına olan dəstəyini ifadə edərək məhz bu axın altında belə bir hashtagla videolar paylaşırlar və kifayət qədər də əslində baxış əldə edirlər. Maraqlı gəlir. Baxış əldə edirlər və doğrudan çox maraqlı gəldi. Hətta özümə yeni məsələn bu mahnını hansı kəşf ki, səsini doğrudan kəşf elədim və əslində heç də pis deyil və doğrudan da oynayıb, əylənmək, belə deyərdim, hər zaman olar, hər zaman lazımdır və bu cür gözəl axınlar olsa, məsələn, rəqs axını da çox pozitivdir, ümumiyyətlə, hər kəs qoşulur və pis bir şey yoxdur. Məsələn, və hələ-hələ məna yükü baxımından yaxşı bir axındır, tamamilə doğrudur, mən də bəyənirəm bu axını. Belə dəyərli izləyicilərimiz, indi isə ilə gəlin sizinlə bərabər, görək Leyla bizə mağazin və show biznes xəbərlərindən daha nələr danışacaq. Los-Ancelesdə keçirilən Emmy mükafatlandırma mərasiminin ilk qaliblərinin adları açıqlanıb. Taxt oyunları serialı ən yaxşı dram serialı kateqoriyası üzrə qalib olub. Serialın aktyoru Peter Dinklage isə Tyrion Lannister roluna görə ikinci planda ən yaxşı aktyor mükafatını alıb.
Ən yaxşı komediya serialı nominasiyasının qalibi isə Möhtəşəm xanım Maisel olub. Baş rol ifaçısı Rachel Brosnahan ən yaxşı komediya aktrisası, Alex Borstein isə komediya serialında ikinci planda ən yaxşı aktrisa adlarına layiq görülüblər. Ən yaxşı rejissor və ssenarist mükafatını Amy Sherman Palladino alıb. Müğənnə bir gündəş qızı Alara ilə birlikdə Nyu-Yorka yola düşüblər. Sənətçi hava limanında görüntülənib. Ebru'nun Amerika Birləşmiş Ştatlarında məhkəməsi davam edən həyat yoldaşı, Cənubi Azərbaycanlı iş adamı Rıza Zərrabla görüşmək üçün Nyu-Yorka getdiyi ehtimal edilir. Qeyd edək ki, Rıza Zərrab Amerikanın İrana tətbiq etdiyi sanksiyaları pozmaq, maliyyə saxtakarlığı, dələduzluq maddələri ilə mühakimə olunur. İş adamının məhkəməsi davam edir. Alena Tilki Instagramda paylaşdığı video ilə hər kəsi təəccübləndirib. İlk dəfə bu qədər səmimi davranıran başlıqlı görüntülərdə ifaçı göz yaşlarını saxlaya bilməyib. Bugünə kimi xalq nə istədisə onu etdim. Ürəyim nəyə icazə verdisə onu reallaşdırdım. Amma bugündən sonra özüm üçün bir şey etmək qərarına gəldim deyə Alena bildirib. Müğənnə daha sonra bütün fenomen mahnılarının aranjmançısı Emrah Qaradumanı Instagram səhifəsindən silib. O dostunun ünvanına Twitterdə ağır sözlər deyib. İfaçının anası daha sonra Instagramda canlı yayıma qoşularaq qızını axtardığını qeyd edib. Bundan sonra Türkiyə kütləvi informasiya vasitələri Pupulduzun itkin düşməsi barədə xəbər yayıblar. Alena isə bir neçə saat sonra itkin düşmədiyini evdə olduğunu bildirib. İnsanlar ağlaya bilməz, qəlbləri qırılmaz, itkin düşməmişəm evimdə, otağındayam, birazdan yatacam, yazıb. Murad Dalkılıç aktrisa sevgilisi Hande Erçel'dən ayrıldığını təsdiqləyib. İstanbulda görüntülənən sənətçi mətbuat nümayəndələrinin suallarına cavab verib. O, Hande ilə ayrılmağınız doğrudur sualına bəli gördüyünüz kimi tənhayam cavabını verib. Xatırladaq ki, Türkiyə mətbuatı Hande və Muradın iki səbəbə görə ayrıldığını iddia edir. Deyilənə görə Murad aktrisaya xəyanət edib və bunu eşidən Hande evdən gedib. İkinci şayə odur ki, Murad anası xəstə olduğu dövrdə sevgilisi ilə maraqlanmayıb, ona mənəvi dəstək göstərməyib. Tatlanla meşgulken Kalbur altı ve de namalup durumdayken 40 yıldır bu mahallede kendi halinde yaşarken Bu kadar adam dururken yani şimdi niye ben Gözlerinde Tasamla meşgulken Kalbur altı ve de namalup durumdayken 40 yıldır bu mahallede kendi halinde yaşarken Bu kadar adam dururken yani şimdi niye ben Yeah.
Musiqiyə həsr edilən ömür. Bugün biz dəyərli izləyicilərimiz şəxsiyyətlər bölümündə Asəf Zeynallı haqqında danışacaq. Azərbaycanın görkəmli bəstəkarından və ümumiyyətlə düzdür, onun ömrü qısa olsa da cəmi 23 il, amma buna baxmayaraq o Azərbaycan xalqına və ümumiyyətlə Azərbaycan musiqisinə çox böyük və dəyərli bir incilər qoyub getdi. Hər kəs bilir ki, onun məşhur Ölkəm romansı Asəf Zeynallını ümumiyyətlə bütün insanlar tərəfindən çox sevilməyinə səbəb oldu və bundan əlavə qısa bir məlumat da paylaşım ki, deməli Asəf Zeynallı 1909-cu ildə aprel ayının 5-də Dərbənddə Kasıb Bağban ailədə dünyaya göz açmışdı və artıq 1 yaşına çatmamış atasını belə itirdi və təbii ki, kasıb yaşayırdılar, problemləri var idi, amma buna baxmayaraq o hər zaman çalışırdı və hal-hazırda ümumiyyətlə Azərbaycanda onu xatırladan bir çox məqamlar var. Bu küçədir və təbii ki, Azərbaycanda Bakı Musiqi Kollecinə onun adını daşır hal-hazırda. Şəxsiyyətlər rubrikasının bu dəfəki qonağı həmişə cavan bəstəkardır. Tamamilə doğru dedin Asəf Zeynallı ilə bağlı və Asəf Zeynallı Azərbaycanın ilk professional təhsilli bəstəkarlarından hesab olunur. Üzeyir Hacıbəyli onun müəllimi idi. Bəs Asəf Zeynallı kimlərin müəllim oldu? Deməli, Azərbaycanın görkəmli bəstəkarları Qara Qarayev, Tofiq Quliyev, Cövdət Hacıyevin müəllimi idi Asəf Zeynallı. Sabina indi onunla bağlı bir bəzi məqamları xatırlatdı. Gəlin birlikdə süjetimizi izləyək və düşünürəm ki, yenə də şəxsiyyətlər rubrikasını qürurla sizə təqdim edirik. Asəf Zeynallı 1909-cu ildə Dərbənddə doğulub. 1923-26-cı illərdə Bakı Musiqi Texnikumunda, 1931-ci ildə Azərbaycan Dövlət Konservatoriyasının bəstəkarlıq şöbəsində Üzeyir Hacıbəyevin sinfini bitirib. 1929-31-ci illərdə Türk Fəhlə Teatrında musiqi bölməsinin müdiri və Azərbaycan Proletar Musiqiçiləri Birliyinin sədri işləyib. Tofiq Quliyev və Qara Qarayev bir müddət onun tələbələri olublar. Azərbaycan musiqi tarixində ilk romanslar Asəf Zeynallının adı ilə bağlıdır. 23 il ömür sürməsinə baxmayaraq, milli musiqi sənətində silinməz iz qoyub. Milli romans, piano və simfonik musiqinin banisidir. Onun Ölkəm, Sərhədçi, Çadra, Sual, Seyran romansları milli vokal musiqimizin incilərindən hesab olunur. Piano üçün Uşaq suitası silsiləsi, Cahargah piyesi, violina və piano üçün Muğam sayağı, 2 fuga, simfonik orkestr üçün fraqmentlər, teatr tamaşalarının musiqi, xalq mahnıları işləmlərinin müəllifidir. Azərbaycan musiqi folklorunun toplanıb nota köçürülməsi və işlənməsi sahəsində böyük iş aparıb. Asəf Zeynallı həmçinin İbtidai Not Savadı adlı dərslikdə tərtib edib. O həmçinin Türk, yəni Azərbaycan Fəhlə Teatrında oynanılan Cəfər Cabbarlının Sevil, Qaydır, Nəzirli və Səid Rüstəmovun Alov, Hind Qızı, Kirşonun Küləklər Şəhəri əsərlərinə musiqilər bəstələyib. Uşaq suitası əsəri ilə ilk dəfə Azərbaycan musiqi tarixində uşaq musiqisi repertuarının əsasını qoyub. Asəf Zeynallı bir neçə Azərbaycan xalq mahnılarını da nota alıb. Cəfər Cabbarlının sözlərinə bəstələdiyi Ölkəm romansı ən məşhur əsəri hesab olunur Asəf Zeynallının. O, uşaq suitası əsəri ilə ilk dəfə Azərbaycan musiqi tarixində uşaq musiqisi repertuarının əsasını qoyub. 70-ə yaxın Azərbaycan xalq mahnılarını nota alıb. Azərbaycan musiqi folkloru nümunələrinin toplanması üçün Qarabağa səfər edib və orada da ağır xəstələnir. Qarın yatalağına tutulan bəstəkar müalicə almaq üçün Bakıya qayıdır. Deyilənə görə o, xəstəxanada olarkən otağının divarına son simfoniyasını yazır və qardaşından əsərinin divardan kağıza köçürülməsini xahiş edib. Təəssüf ki, onun son vəsiyyətini heç kim yerinə yetirmir.
Beləcə Əsəf Zeynallı 27 oktyabr 1932-ci ildə yaradıcılığının inkişaf edib çiçəkləndiyi bir dövrdə bu ağır xəstəlikdən vəfat edir. Bakı Musiqi Kolleci və paytaxtın küçələrindən biri bəstəkarın adını daşıyır. Və beləliklə, dəyərli izləyicilərimiz, yenidən qayıtdıq öz gözəl studiyamıza və əlbəttə baxmağa nə var davam edir. Bu dəfə isə növbəti bölümümüzə keçid almaq istəyirəm. Bu dizayn olacaq və dizaynda biz maraqlı bir interyer üslubundan danışacaq. Ampir üslubu və ümumiyyətlə, çox maraqlı bir üslubdur və deməli, klassisizmin inkişafının sonunda mimarlıq və dekorativ incəsənətdə bir üslubdur və o, ümumiyyətlə, zəngin formaları ilə və belə deyim, monumental obrazları ilə hal-hazırda xarakterizə olunur və çox bəyənirəm, çünki belə ilk olaraq Fransada və Napoleon I-in vaxtında, Napoleonun vaxtlarında daha çox böyük populyarlığı qazanıb və hal-hazırda ümumiyyətlə bu növ evlər sanki sarayları xatırladır, muzeyləri xatırladır, çünki çox böyük ahəng arxitekturalara sahibdir və ümumiyyətlə düzdür, nadir hallarda bizim adi həyatımızda rast gəlinsə də, amma hər zaman marağa səbəb olur. Sən bax dedin ki, çox bəyənirəm, amma nə gizlədim? Mən elə ampir üslubu ilə sizinlə birlikdə tanış olacaq. Deməli, 1-ci Napoleon imperiyası dövründə ampir üsluba çox üstünlüyü verilirdi və məqsəd isə deməli, hakimiyyətin əzəmətini, hərbi qüdrəti hiss elətdirmək, göstərməkdir. Gəlin birlikdə sujetimizi izləyək. Ampir interyer üslubu kimi 19-cu əsrin əvvəllərində Fransada 1-ci Napoleon dövründə formalaşmağa başlamışdı. Məhz onda üsluba kral qüdrətinin möhkəmliyi və məğrur prinsipləri qoyulmuşdu. Ampir üslubu özündə bir neçə mədəniyyətləri və dini elementləri cəmləşdirir. Belə ki, klassisizmə zinət atributları əlavə etməklə Misir mədəniyyəti motivləri və hərbi simvollar, barelyeflərdə qılınclar, zərli fırçalar, dəmir papaqlar və bayraqlar artırmaqla dəbdəbəli ampir üslubu yaradılır ki, Napoleon Bonaparte tərəfindən yaradılmış böyük dövlətin gücünü və cəsarətini göylərə qaldırır. Ampir bütün qəlizliklərinə baxmayaraq məntiqliyi və sadəliyi ilə fərqlənir. O soyuq üslubdur, lakin məğrurdur. Onun başlıca məqsədi tamaşaçıya məkanın mühümlüyünü, rəsmiyyətini çatdırmaqdır. Ampir üslubunun əvəz olunmaz atributları sütunlar, konsol və bilyastırlar, dairəvi olmayan iri mebillər, ciddilik və rütbəyə görə. İnteryerin predmeti qırmızı ağacdan və digər nəcib növlərdən həyata keçirilir. Həmçinin bəzəkli yüksək dalvarlar əlavə edilməklə ümumi gözəllik tamamlanır. Ampir üslubu hər şeydə sərbəstlik və təmkinlik deməkdir. Ətrafa sakitlik və hüzur liderlik edir. Ciddi simmetriya fonunda tam harmoniya təşkil edir. Otaq qədimi müqəddəs atributlarla, əzəmətli Yunan və Misir simvollarla, qoşa lülə tüfənglər, aslan başları və s. ilə dekorlaşdırılır. Parlaq, dolğun rənglər burada üstünlük təşkil edir. Ampir üslubunun təqdimatında güzgülər ənənəvi olaraq həmişə olub. Geniş zallar, həmçinin yer qıtlığından əziyyət çəkməyən hissələr güzgülərin əksində daha da geniş görünür. Güzgülər həmişə çox olub və onları istənilən yerə yerləşdirmək mümkündür. Kaminin, çarpayının, qapların üzərində, hətta mebelin ayaqları arasında da. Ampir üslubu çox nadir hallarda gündəlik adi interyerlərdə istifadə olunur. Həmçinin üslubun mahiyyəti təkcə bahalı reallaşmaqda deyil. İri mebellərlə əhatə olunmuş, parlaq sət və dekorativ relyefi təsəvvür edin. Bəli. Bu, xoşa gələn üslubdur, lakin heç də komfortsuz deyil.
daha doğrusu amper üslubu rahatlığa can atmır. Burada daha çox əzəmətli, möhtəşəm formalara üstünlük verir. Bu da onun əsas xüsusiyyətidir. Belə bu bir saat vaxt hardan gəldi? Necə keçdi? Heç xəbərimiz belə olmadı. Biz isə düz bir saatlıq sizinlə həm söhbət mən Aytən və Sabina idik. Siz isə bizi izləməyi unutmursunuz. Hardan izləyirlər bizi? Əlbəttə, dəyərli izləyicilərimiz hər zaman bizi bizim sosial şəbəkələrimizdən izləyə bilərlər. Hal-hazırda Instagram, Facebook və YouTube səhifələrimizi görürsünüz. Veriliş efirə gedən kimi dərhal həmin səhifələrdə yerləşdirilir. Ona görə verilişin sonuna çatdınız və yaxud ümumiyyətlə baxa bilmədinizsə mütləq və mütləq daxil olub izləyə bilərsiniz. Növbəti buraxılışlarda görüşmək ümidi ilə hələlik. Salamat qalın.